Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən gün mətbuatda Prezident Administrasiyasının sabiq şöbə müdürü Əli Həsənovun ailə üzvlərinə məxsus olduğu deyilən şirkətin Binəqədi rayonu ərazisində yerləşən təxminən 1,7 hektar torpaq sahəsini 12 milyon manata satması barədə məlumat yayılıb. Yeni Abaza istinadla xəbər verir ki, Əli Həsənov açıqlama verərək yayılan iddiaları təksib edib. Bəzi saytlar yalan informasiyalar yayıblar ki, güya Binəqədi rayonu ərazisində təchizatçıya aid torpaq sahəsi satılıb və mənim ailəm bu əməliyyat 12 milyon manat pul əldə edib. Bildirirəm ki, bu informasiya tam yalandır və ailəmin belə firması və torpağı mövcud deyil, deyə Həsənov vurğulayıb. Türkiyənin Azərbaycandakı səfiri Cahit Bağcı Malatya şəhərində baş vermiş zəlzələdə həyatını itirən azərbaycanlı tələbələrlə bağlı başsağlığı verib. Səfir bununla bağlı öz Twitter hesabında paylaşım edib. Ölkəmizdəki zəlzələdə həlak olan azərbaycanlı tələbələrə Allahdan rəhmət, ailələrinə və sevənlərinə səbir diləyirik, deyə o əlavə edib. Xatırladaq ki, Malatya şəhərindəki İnönü Universitetinin tələbələri Samir Quliyev, Şahin Vəliyev, Hüman İsmayıllı və Gündüz Nəzərzadənin meyitləri uzunmüddətli axtarışdan sonra fevralın 14-də tapılıb. Xatırladaq ki, fevralın 6-sında Epsentri Türkiyənin Kahramanmaraş şəhərinin Pazarcıq və Əlbistan rayonları olan 7,7 və 7,6 magnitudalı 2 zəlzələ baş verib. Təbii fəlakət Türkiyə və Suriyada böyük dağıntılara və 10 minlərlə itkiyə səbəb olub. Azərbaycan Milli Elmlər Akademiyasında bəzi şöbələr ləğv edilib, yeniləri yaradılıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin növbəti iclasında qərar qəbul edilib. Belə ki, iclasda Akademiyanın Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun erkən yeni dövr Azərbaycan Ədəbiyyatı şöbəsinin ləğv edilməsi, yeni dövr Azərbaycan Ədəbiyyatı şöbəsinin bazasında erkən realizm və yeni dövr Azərbaycan Ədəbiyyatı şöbəsinin yaradılması haqqında qərar qəbul olunub. Həmçinin Akademiyanın Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunun kitabxana və elmi informasiya və bibliografiya şünaslıq şöbələrinin bazasında kitabxana və bibliografiya şünaslıq şöbəsi yaradılıb. Şərq ölkələri türk dilli əlyazmaların tədqiqi şöbəsi isə türk dilli əlyazmaların tədqiqi şöbəsi adlandırılıb. Bugün elə bələdiyyə sədrləri var ki, doğrudan da prinsipiallıq edərək müstəqil fəaliyyət göstərirlər. 40-a yaxın bələdiyyə sədri haqqında məhkəməyə iddia ərizəsi vermişik. Çünki həmin bələdiyyə sədrləri özlərini tam müstəqil hesab edərək bizim verdiyimiz müəyyən təklifləri qəbul etmirlər. Bunu Ədliyyə Nazirinin müavini Vilayət Zahirov Milli Məclisdə bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın illik məruzəsinin müzakirəsi zamanı səsləndirilən suallara cavabında deyib. Baxmayaraq ki, biz inzibati nəzarəti həyata keçirən orqanıq. Onlar bizim təkliflərimizi tətbiq etmədikləri üçün verdikləri aktları qanunsuz hesab etdik. Bu faktın özü bir daha göstərir ki, bələdiyyələrin bəziləri istəyəndə müstəqil fəaliyyət göstərə bilirlər, deyə Nazir Muavini əlavə edib. Azərbaycanda bələdiyyələrin qanunsuz satdığı torpaqlardan 13.089 hektarı geri qaytarılıb. Bu barədə bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın illik məruzəsində əksini tapıb. Sənəddə qeyd olunub ki, inzibati nəzarət tədbirləri çərçivəsində ümumilikdə 14.000 hektar torpaq sahəsinin qanunsuz ayrılması ilə bağlı bələdiyyə aktlarının ləğv edilməsi məqsədi ilə Ədliyyə Nazirliyi tərəfindən bələdiyyələrə təklif və ya məhkəmələrə iddialar verilib. Nəticədə 1045 hektar torpaq sahəsi mülkiyyətə, 12.043 hektar torpaq sahəsinin icariyə, 1 hektar torpaq sahəsinin isə istifadəyə verilməsi haqqında qanunsuz qərarlar ləğv edilib. Bütövlükdə 12.089 hektar torpaq sahəsinin bələdiyyə mülkiyyətinə və ya sahibliyinə qaytarılması təmin edilib. 911 hektar torpaq sahəsi ilə bağlı təklif və iddialar isə baxılmaqdadır. Azərbaycan dilində etiketlənməsi olmayan qida məhsullarının satışı qadağandır. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi məlumat verib. Bildirilib ki, Azərbaycanda istehsal olunan və ölkəyə idxal edilən qida məhsullarının üzərindəki etiket və adlar, onlardan istifadə qaydaları barədə izahat vərəqələri başqa dillərlə yanaşı Azərbaycan dilinə tərcüməsi ilə müşayiət olunmalıdır. Bu tələb daha öncə qəbul edilmiş istehlakçıların hüquqlarının müdafiəsi haqqında və Azərbaycan Respublikasında dövlət dili haqqında qanunların müvafiq
maddələrində də əksini tapıb. Qeyd olunub ki, akta tərəfindən aparılan dövlət nəzarət tədbirləri və monitorinqlər zamanı aşkarlanan uyğunsuzluqlar, o cümlədən Azərbaycan dilində markalanması olmayan məhsulların ölkəyə idxal olunmasının qarşısının alınması istiqamətində ciddi tədbirlər görülür. İstehlakçılar qida sahəsində rastlaşdıqları qanunsuzluqlarla bağlı aktanın 10.03 çağrı mərkəzinə zəng edərək məlumat verə bilərlər. Qeyd edək ki, 1 yanvar 2023-cü il tarixdə qüvvəyə minən qida təhlükəsizliyi haqqında qanuna əsasən qida məhsullarının etiketlənməsində Azərbaycan dilində məlumatlar olmadıqda onun idxalına və dövriyyəsinə yol verilmir. Türkiyədə fevralın 6-sında qeydə alınan zəlzələ zamanı baş vermiş dağıntılar altından çıxarılan 1396 uşaqdan 282-sinin şəxsiyyətini müəyyənləşdirmək mümkün olmayıb. Bu barədə Türkiyənin Ailə və Sosial Xidmətlər Nazirliyi məlumat yayıb. Qeyd olunur ki, hazırda 721 uşağın müalicəsi davam etdirilir. 167 uşaq müalicə olunduqdan sonra Nazirliyin müəssisəsinə göndərilib. Eyni zamanda 508 uşaq ailəsinə təhvil verilib. Qeyd edək ki, zəlzələ nəticəsində 35418 nəfər həyatını itirib. 105.505 nəfər isə yaralanıb. Hazırda 13.208 yaralının müalicəsi xəstəxanalarda davam etdirilir. Rusiyanın bir il ərzində Ukraynaya hücumu nəticəsində bugünə kimi birbaşa itkilər təqribən 140 milyard ABŞ dolları həcmindədir. Reporta istinadla xəbər verir ki, bunu ekspert Aleksandr Banderenko bildirib. Onun sözlərinə görə, bura Rusiya ordusu tərəfindən dağıdılmış 10 minlərlə binalar, mənzillər, evlər, 8000 kvadrat metrə yaxın yol, 400-ə yaxın körpü, 500-dən çox məktəb, 1000-dən çox uşaq bağçası, xəstəxanalar. Bir sözlə, bütün humanitar sosial infrastruktur daxildir. Banderenko əlavə edir ki, müharibə nəticəsində Ukrayna iqtisadiyyatının məruz qaldığı birbaşa itkilərdən başqa dolayı itkilər də qeyd etmək lazımdır. Dolayı itkilərə isə müəssisələrin bağlanması, insanların ölkədən köçməsi, yəni itirilən intellektual kapital daxildir. Çünki milyonlarla insan Avropaya köçüb. Burada itkilərin həcmi 300 milyard dollardan çoxdur deyə o vurğulayıb. Qeyd edib ki, bugün ümumilikdə 500 milyard dollarlıq itkidən danışmaq olar. Hökumətimizin başqa hesablamalarına görə bu rəqəm hətta təqribən 700 milyard dollardır. Burada sual yarana bilər ki, Ukraynanın iqtisadiyyatı və infrastrukturunun bərpası, modernizasiyası üçün bu qədər vəsaiti hardan tapacaq? Oradan başlayaq ki, İsveçrədə, Avropanın digər ölkələrində və Amerika Birləşmiş Ştatlarında Rusiyanın 300 milyard dollar həcmində dondurulmuş qızıl valyuta ehtiyatları var. Müvafiq olaraq, yolların, infrastrukturun, körpülərin, energetikanın və binaların bərpasına başlanılması üçün Ukrayna bu vəsaitin ona veriləcəyini gözləyir. İkinci mənbə, təqribən 100-150 milyard dollar həcmində beynəlxalq maliyyə yardımı, grantlar ola bilər. Üçüncü mənbə isə büdcə vəsaitləri, vergi daxil olmaları və avrobondların buraxılması hesabına formalaşacaq Ukraynanın daxili ehtiyatlardır deyə o əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 16-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 1-3, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 770 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyə dək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.